Dağlıq Qarabağdan qaçan daha 475 erməni Rusiya sülh məramlılarının müşayiəti ilə Xankəndinə qaytarılıb. Oxu24.com xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. 19 avtobusdan ibarət konvoyda 475 nəfər Xankəndiyə qayıdıb. Konvoy Rusiya sülh məramlı kontingentinin və hərbi polisi müşayiəti ilə İrəvan-Xankəndi marşrutu ilə gətirilib, məlumatda qeyd edilib. Rusiya hərbiçilərinin təmas xətti boyunca avtobusların təhlükəsiz hərəkətini təmin etdiyi vurğulanıb.